Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Maraqlı da sentyabrın 15-ci məktəblərin açılması real görünür. Ənənəvi təhsilə qayıdış üçün hansı addımlar atılmalıdır? Məsələ ilə bağlı Sfera Azad danışan təhsil eksperti Elvin Bədirli ənənəvi təhsilə qayıdış üçün tədris məsələlərində lazımı tədbirlərin görülməli olduğunu bildirib. Tədris ili istənilən şəraitdə xüsusilə aşağı siniflər üçün ənənəvi qaydada bərpa olunmalıdır. Çünki orta məktəblərdə ənənəvi təhsil bərpa edilmədən onların təhsilinə vurulmuş zərəri növbəti illər ərzində aradan qaldırmaq mümkün olmayacaq. Artıq gün ərzində 100 mindən çox şəxs vaksin olunur. Xeyli sayda şəxs hər iki doza üzrə vaksin olunub. Bütün bu nəticələrə baxanda məktəblərdə və universitetlərdə tədrisin ənənəvi formasının tətbiqini görəcəyik. Sadəcə ictimaiyyətdə sual doğuran məqam ənənəvi formaya keçiddən sonra təkrar hibrid təhsilə qayıdış və qapanma ilə bağlıdır. Düşünürəm ki, təhsil müəssisələrində zəruri tədbirlər görülərsə və vaksinləmə bu templə davam edərsə, artıq sentyabrın 15-i dərslər əvvəlki qaydada başlayacaq.